dönün, beni düşürün olar. Ay size kurban olun ben. Ay başla dönün. 10 ildi. Ben halalca pulumu alabilmirəm. Bu ne oldu, bu ne zülümdü, ben düşmüşüm, bilmirəm. Gedirəm Meridiana, Meridianın müdürü. Ramiz müəllim, deyirəm dadalar bu alarım sənin. Bu köpək oğlu mənə 10 ildi pul borçludur. Bir neyliyim ay bacım, mən nə çare qılım. Mən valla onu gəlir oxuyur, pulunu alır gedir. Gedirəm Niyalitə, Yaşar müəllim. Mən də qız uşağı yanda, nə deyim ya o kişiye valla abır həyan gedir qayıt. Deyirəm ki ay Yaşar müəllim, mənə pul borçludur, pulumu ala bilmirəm. Bir ki, ay bacım, mənim özümə də borçludur. Gündə biriylə gəlir, doldurur bura, yer içir, yazdırır borcu, çıxır gedir. Gedib deyir Oazisə, get gör orada nə edəsən. Orada gedirəm, qurban olaram onun cəddinə, seyiddir, özü də hacı. O da deyir ki, valla mən nə deyim ay bacım, ay başınız əmənim, belə də zülüm olar. Yaxşı Sərxan, əgər mən səni tutum, bax belə. Belə çırmasam ha, heç atam böyük yağana kızı döyürəm. İndi baxarsan, indi baxarsan sən, mən səni belə belə çıxacaq. Hoş geldiniz, demişsiniz gelesiniz. Bakırdım bayağı orada, kravat şovuya. Tebrik ediyorum. Kim oldu, kim apardı, kim neyledi? Cavanşir grubu muyum burada sizden bir yerde? Ve çok hoş geldiler. Bir yaz akşam mağlısı gelsin sizler için. Başta. Şabı, yandırdım şabı, geç vakti görmürüm seni. Bir yazık şabı, çıktım nişandı, sevgilim seni bambadı. Yüzü kaçsız kaldı, kısımda kalsaldı, göz günü doğaz aldı, kayıtmadı. Bu şabı bütün gece, sönür yalın neyce, sönümesini görüyorsun, beni çökerdi yüreğim tut. Dünür her defa sen şekilini duvarda görende kapımı tuttum kimse duyende gidirim açmadan ben çekendim yüreğim tuttum dünür her defa sen şekilini duvarda görende kapımı tuttum kimse duyende gidirim açmadan ben çekendim. Yerini taptı, boş bir yürekte yuva saldı. Ay ben de her akşam, candırıram şam. Belki şam ışığına geldim. Gece uzun gece, tenhalı bir gece. Arzuları hece, salıp sanki. Yüzü kaşsız kaldı, kızımda kalsadı. Güz günü tozu aldı, o kan yutmadı yüreğim. Bir her defa sen şekilini divarda görende kapımı tuttum kimse duyende gidirim açmada belki geldim yüreğim tuttu değdir her defa sen şekilini divarda görende kapımı tuttum kimse duyende gidirim açmada belki geldim. Divarda
kapımı tut tut tut, kimse duyanda gelirim açmada, sevgilim gelir. Yüreğim tut tut, yüreğim tut tut tut, yüreğim azaydı. Kapımı tut tut tut, kimse duyanda gelirim açmada, belki gelir. Çok sağ olun. Fikir emeğin gayet iyi gelecek. Bu kadar sen de buradasın ha. Ara bakalım. Hah. Hele bunu sizinle yiyelim de. Saydı pulunu vermirdi. Ha. Ona göre onun evesini mi verirdi? Sen zaman üstüne. Ay sen sen ne desen? Anne! Ben öyle sanırsam. Yok. Sen! Aaa!
Yox, saçlarını verirəm havya. Mənə qoyarız. Sənə canı istəyirəm. Çox yox. Saat 12-də gecə. Gətirib qapını döyürəm, sənə pulu verirəm, sənə qurban olum. Yenə də məni bu dillə aldadıb yoxsa? Yox, sənin canın üçün. Uşaqları yenə əmizdirib yatızdırmışam, sənə qurban olum. Çevir soska. Buy, buy, buy. Çevir soska, ürəyimə başqa fikir gəlməsin. Sənə qurban olum, get. Anne, saat 12-də. Ağbacı olmuşsan, özün evdə oturmuşsan, arvadı hara yola salmışsın? Ağız yox, hep olsa arvadın döşündə süt qırıyımdır, malaçıqla əmizdirəm də uşaqları məndə. Burada nə var ki, bədə haybət? Sənin canısı adamım yox deyə, yoxsa mən ağızda sənəm ondan pul alıb verərəm də sənin üçün. Nöşün yoxdur adamla, nə? Bu deyək, bax, Cavanşir Məmmədovun Cavanşir ansamblı. Bax, otururlar, alırlardan, o da ansamblında bir çıbıldız gədə var, qarabaladır, sarabaladır, belə nə bilim, ağbaladır, ağabaladır, bax, bax, bu. Al ondan, ver mənə. Kimi bunlar? Hə? Ağız bundan Rusiyada 40 dərəcə şaxıda bir qıvaqt uzalmaq olmaz. Bundan desə mən pul alıram. Ay başa dönüm, al Cavanşir Məmmədovdan. Cavanşir Məmmədovdan? Cavanşir Məmmədov ayın 30 günün 38 günü toya gedib bütün gün ağlayır. Ondan pul almaq olar. Ay başa dönüm, ondan al. Piotr Perdi yoxşuyur. Yox, annesi var, Firuzə İbadova. Ondan al, o yaxşı çilənəsəndir. Əladır. Elə yaxşıdır, ən yaxşı. Sən Cavanşir, itirə bilək bək borcu var. Onun pulu var, ona mən pul alım, sən pul verir. Yoxdur. Yox, canımsı, yoxdur. Yan görüm, Aygün Kazımova bəy ağırdıydı. Hərə getdi o? Mən nə bilim, hara getdi. Səni ağırlamağa getdi, mən bilməm. Ana, al, deyə oturub orada. Ədə, padrı Ağa, onun pulu var, yazıq 130 min dolara təzə maşın alıb, üç borcunu verib qara bilmir, onun pulu var. Çoxu var, insan sağlığıyla, mənə nə var? Al ondan, verin mən. Sənin canısı, gecə saat 12-də, əgər sənin pulu evə gətirməsəm, köpəyə oğlayam. Həri, ana, sən bu sözü onsuz da çoxdan köpəyə oğlusan. Mən də bilirəm. Sənin canısı deyirəm, saat 12-də, uşaq, mən rahatın özü gələn deyirəm sən, saat 12 tamamda, sənin pulu vermesəm köpəyə oğlayam, git, sənə qurban olun, sən gələn yerlərə qurban olun, git, nə olar? Başım ağrıdır, ay Allah. Allah hamd olsun, bax, bunu sənə deyirəm, bax, padruvalarım da hamısı oturub burada. Əgər gecə saat 12-də, mənim pulumu verməsən ha, biri sən eləyəcəm, cəhənnəmə də. Gedəcəm, deyəcəm, Arif Bulyova, onun tanışları var, rekidlər. Verəcək bir ikisini mənə gəlib, səni baxa, xarab olma, əsüstürəcəyəm. Sənə qurban olun, başım ağrıdır, get ki, mən saat 12-də gəlməsəm köpəyə oğlayam. Hara qalq, xarab. Ora Spalli-dir, hara gedirsən? Ürəyin gidir Spalli-yə getmək üçün, qapı ortadır. Sən ömrəyəsən, çəkərim ağzımdan, yaramına bax. Get qapı ortadır, ayaq. Gedirəm, qədirəm. Bu neydi, mən iş düşdüm. Xalqın 50 min dolar borcu var, heç onun qapısını bir dənə köpəyə oğlu deyir, üç gət mənim borcum deyir. 3-4 min dolar borcum var, nədir ki mənə? Ondan ötürü mənim baş beynimi xarab eləyiblər, qurban olum sənə, ay Allahdan. Səhətlan, bu neş gəlib bura, buna da borcdursan? Səhətlan. Sən daha çox, dəlinin birindən tutadıq, o birisindən düşdük. Ay balam, bir adı eləmişsən məni, inan Allah'a utanırım. Yəkə kişi səni, kişi ilə deməyə sən utanıram. Vallahi, belə dərd olar, belə dərd olar. Ada qonun qonşunun içində bir adı eləmişsən məni. Ada biri gedir, biri gəlir, biri gedir, biri gəlir. Belə iş olar. Üzr istəyirəm. Hə? Hörmətli qaynana. Hə? Adam birinci evə girəndə. Hə? Kürəkəninə, qızının ərinə, qat minimum, nəvələrinin atasına, xoş görmüşük, salam mələki, verir, vermir çobaq qızı. Ada, məndə can qoymuşsan, mənim bəyəm özüm deyəm mən, mən özümdə döyələ. Və sən kimdəsən? Döyələ, inan, bin bilən neyinirəm, ada qonşular. Ay Allah, küçüyə çıxa bilmirəm. Bayada gedə bilmirəm, şərə gedə bilmirəm, xeyrə gedə bilmirəm. Hamı səndən danışır, bütün millət səndən danışır. Sənə kəftar meydin ağlayayım mən. Ağa, nüşkətlə, 60 yaşındayım, mən nüşkətlə olur. Ağaz ulduz hem de ulduzdan danışmalıdırlar. Ne ulduz he, ulduz ne milləri? Ulduz. Deyirlər ki, o bədbaxt, o alçaq. Nə? Mənə deyirlər ki, hayır sənlə. Mənə deyirlər, hayır sənlə. Sən danışır, ürəklərini kesənsən, sən burada sadəcə olaraq mənim adımı çəkirlər, sənə danışır. Yo, valla deyirlər, hayır, hayır sənlə, dörkümlə qohum oldu. İnan Allaha. Deyirəm, nə həyatsız qayına sən. Mənim həyatsız, o da sən ki, həyatsız. Deyirəm, Allaha qurban olum, Allah Teala heç kimi belə qayına qismət eləməsin. Baka, yeni belə köyləkən kismə, inan Allaha, Ədə, konkret olaraq demə nə? Nə vaxt, bax, bu borcluların qutaracaqsan. Sən öləndə. Nəfəs alır ki, yan. Sən öləndə.
İlahi, Allah'a kurban olun. Sarıqovla üç otaqlı evim var. Sen ölen kimi o Sarıqovdaki evi satıram. Borçlarımı nasıl onu görmeyeceksin. Sensin göreceğim. Onu görmeyeceksin. Göreceğim, kurban olun vallahi. Ha, göreceğim. Bu belki bende de göreceğim. Göreceğim, göreceğim. Bak sen əziz canlısın. Bazı kazı qohum kişilerimi yığacağım bura. Ağa sənin əslində kişi var. Döş yoxdur. Ağa siz tərəflərdə bütün arvata kişilerin başını yiyirsiniz. Sizə kişi qalmıyor. Yaxşı sən Allah, yaxşı sən Allah. Bir yere göz muncuğu mənəm o da ki mənim, mənəm. Yalan görürəm səni, daha bir an ruslar eləmizəm bizi. Hamı yığacağım kişileri, qoy səni qoysunlar qabaqlarına, danmasınlar, bir səni köydəsinlər, adam eləsinlər. İşte adam oldun, yenə dözərəm dayın, amalam olmadım, boşaltıracağım kızımı. Gələm. O nedir? Beş ne? 60 yaşında hele görmüyorsun. Bilinçli seni görürüm. Kızını boşaltıran kimi, kızın harada işin yerli restoranında 50% aliment mene düşür. Abi uşağları götürecek, gelecek, gelecek. Tarkov da yaşayacak. Gele! Gele dedi, gele. Onu eyleme. Kızın dedesinin harabasından gelende uşakla gelmişti. Uşakla gelmiş. Uşağı da para. Kızın yedi. Dedesi özümem. Nevelerimin atası özümem, özüm de bakacağım uşaqlara. Özüm uşaqlar meyilini sağlık mene. Sen kızından hiç it de yaşamış. O da onu mene mi özlem senin kızına? Mene senin özüm borçlar tercih. Niyalitten sen gelmişler. Nagar bir gidin aydın. Sen gelmişler ki Serkan'ın... Geldin Niyalit'in şefi yaşar sana patko dedir de ben nagarım onu. O da yok öyle değil ki sen dostların, tanışların gelip yiyip içimler. Pul da vermeyipler. Deyipler ki Serkan'dan al. Ya ne olur da kişi kişinin söyleyeni yerde yiyip içip Allah bu sen kişisin. Ayıp da kişi sözü demeye ayıp da. Ayıp da sen kişisin. Uuu yılağ olur. Yılağ olsun. Hele bilirsen ne olur. 67 yaşında benim kişiliğime şüphem var. 67 ne? Ne değil de değil 67. Eşler 7 60. Az seni eşen derin geçsin. Ah derim 7 idi senin 60 ildiğini ben kesileceğim. Ne oldu sen övmedi? 53 idi onda. 53 üstüne de gelmekte 60. Bir bak ev, bir bak ev. Comfort'u tanıyorsan da Comfort Mabel magazinini. Oradan da zenginlemişler. Ne kadar gözüm aydın? Ya gözün aydın değil de ki 3 hafta demişsin ki. Bu yediğim 3 haftadan sonra geleceğim. 3 hafta yok 3 ay geçeyim. Ya ne güzel. Nesi değiller? Değiller ki gelsin pul versin. Pul versin. Bunu versin deyirler. Comfort'tan deyirler. Comfort'tan deyirler. Sana at veririm o derin geçmiş elini gördüm. Buraya gel. Otur burada. Otur. Oturdum. Otur, otur, otur. Rahattı. Divandı da, nedir rahat? Ben de bilirim divandı. Qəbirada divandı. Ben de başa çıkıram. Yok, rahattı mı? Yaxşıdır, hı. Anan qonlu köynəyini yazsın. Ben comfort'tan götmüşəm de bu pulunu verə bilməmişəm hələ. Ve ikinci bu divanın üstündə sənə ağlayıram. Onun pulunu verə bilmirəm de ben hələ. Şimdi üstüdə, bütün camarda borçlu. Ne vaxt borçları verəcəksin? Bunu hancan verəcəksin? Sen uçumsan. Ben sana heç de demirəm. Senin evde 7 dənə kızın var. Kurban olum Allah'a. Onların heç bir ərə gidesi yok. Adı ilə derdim odur ki onlar ərə getmez sənə görə. Sənə görə bizim kapını açmıyorlar ki. Onlar banklot olurlar. Onların kürəkəni borçlu. Sonuçta borçlu... ayıp olmasın. 8 kızı part apart part apart doğadan ərə məsləhətləşmiş. Sen şimdi öyle, sen şimdi. Ha? Sen bunu doğrudan başa düşmedik, bunlara ere vermek lazımdı. Onlar ere gidesin. Sen de Allah'a doğru. Kurban sen... olun Allah'a. Gide seyre kadar hamısına düğün vururam. Uy sen benim işin de var. Show business'te hamısı düğün vurmakla mertleşti olur bu saat. Senin kızların ere gidesi de senin yedi istimini küreken gördüğüm ben olmalıyım. Seni ölende ben ağlayacağım. Ede be sen ne hayatsın sana sen. Sen ne hayatsın sana. Sen canını sürün. Ona bak, onu sen o evin ortasında oğlum niye bağlı edin deyicem kaynana vay la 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 Serkan, bu da sana değil ama. Ben sözümü sana dedim, ben çıkıp gelirim. İki saatten sonra kaydacağım. Ağaç zehirler, nesliyse kalk benimle. Ay babam, neyse nesliyeceğim. Ben üstüne gelirler. Ağaç nesliyse kalk benimle. Ne hayal üstüne gel, burcum üstüme. Ağaç nesliyeyse kalk benimle. Ağaç ağaç benim üstüne kalk benimle. Ay aman, hayasız. Hayasız senin nesli çünkü nesliyeyse kalk benimle. Hayasız. Ağaç nesliyeyse kalk benimle, sözümü de yine. Yakışı gelmiş. Ağaç nesliyeyse kalk benimle. İt çok bak kızı it.
sen canınsın. Bunların kabağında böyle hareket edemezsen, bunlar öz kabında oturan döyürler. Kaynana ne de üz verdim ne de. Kaynana ki kapıdan içeri girdi, yıkırsan yerine çıksan onun sinesini taklasın üstüne. Ayaklayıp ayaklayıp bıraksan. Kişiyle de kaynana üz verdi ne de.